Salam. Time Test Bankından Sınaq 2-nin izahına baxaq. 1-ci sualda düzgün variantı seçməliyik. Ar Nadia and Nick's sister actresses. Bu həm cinsolanda, həm də ifadələr. Bunlar bilirsiniz ki, ya ənənəvi qaydada öyrəndiyimiz kimi Nadianın və Nick'in bacısı kimi götürülə bilər. Ya da ayrı-ayrı şəxslər götürülə bilər. Məsələn, bir deyirəm ki, Nikin bacısı, bir də Nadya. Yəni ayrı-ayrı adamlar kimi də götürülə bilər. Nadyanın və Nikin bacısı ya bir dənə, bir nəfərdən danışa bilərik, ya da ayrı-ayrı iki nəfərdən danışa bilərik. Yəni buna iki cür yanaşmaq lazımdır bu tipdə suallara. Deməli, Birincidə indi biz sidri ekranı və başlayırıq seçməyə. Deyirəm R Nadia and Nick sister actresses. Ee, Nadia və Nick-in bacısı aktris adırlar mə. Burda R aiddir. Actress sözücəmdədir və ortada hərəsini ayıraraq götürüblər də. Yəni Nick-in bacısı və Nadia hər ikisi aktris adırlar mə. Ona görə də biri düz götürürük olar is Nadia and Nick sister and actresses? Burada artıq Nadyanın, Nikin ikisinin bir bacısından söhbət gedir. İkisində bir s var. Bu ə, ənənəvi bildiyimiz qaydadır ki, ikisinin bir bacısı var, təkdədir deyə is an actress. Deməli 1 və 2 doğrudur. Baxırıq 3-ə. 3d Arnik and Nadia's sister actresses. Yuxarıdakı ilə buna baxmayın. Məsələn, Nadia, Leyla, Ülker biz bunları götürə bilərdik ki, hə, bu aktrisa ola bilər. Axı actresses gender specific noundur. Bu kişi cinsi ilə işlənməz, ancaq qadın cinsi ilə işlənər. Nik isə oğlan adıdır. Ona görə də biz burada, biz burada belə deyək də deyirsiz ki birdən yaxşı yenə də eyni götürək də ekranı təmizləyəcəm 1-nı 2-ni düz götürdük. İndi 3-də 3-də ikisinin bir bacısı deyəcəksizsə Nik və Nadyanın deyirsiz ki bir də nə is var ikisinin bir bacısı. Onda da deyəcəyik ki axı arla aktrisa uzlaşmır. Deməli ikisinin bir bacısı demir. Deyir ki yenə də ayrı-ayrı həm Nik, həm də Nadyanın bacısı aktrisalardır. Nadyanın bacısı aktrisa ola bilər, amma Nik axı kişi cinsidir. O aktrisa ola bilməz. Ona görə də baxın 3-ü lərə. 4-də R Nadya's and Nick sister actress. Baxanda özünüz bax buradan görürsüz də. R deyir, actress deyir. Çünki burada Nadyanın, Nickin hərəsinə bir s qoyubdu. Ona görə də sisters cəmələnibdir. Çünki Nadyanın da batsın, Nickin də batsın. O zaman axı onlar act actresses cəmənməli idi. Ona görə də 4-də yanlışdır. Gəlin 3-ləri, 4-ləri silək variantlardan. Aha, keçirik 5-ə. 5-də is the sister of Nadia and next teacher a well known actress okay burada deyir ki burada deyir ki is the teacher of sister of nadia and next teacher ha hə, bunlar bir yerdə götürülüb daha yəni burada ayrı-ayrı da götürmək olardı məsələn deyərdik ki nadiyanın bacısı və nikin müəllimi aktris alardı amma belə də götürmək olar ki belə də götürmək olar ki. Məsəl üçün burada biz 3-ü 4-ü sildik. Deyirəm ki Is the sister of Nadia and Nick's teacher. Nadiyanın və Nikin müəlliminin bacısı. Elə bir bir yerdə götürüblər. Nə sualdısa? Nadiyanın və Nikin müəlliminin bacısı. Bunların ikisinin elə bir ki, eyni adamdır bu sista. Eyni adamdır. Bu həm Nadyanın bacısıdır, həm də Nikin müəllimidir. Nadyanın bacısı Nikin müəllimidir. Bir adam kimi götürüblər. Onda da is və actress-lə uzlaşır. Yəni o biz bir sözdən beşə bir məna verə bilərik götürürük. 6-da Are the sisters of Nick's granted famous actresses? Yaxşı. Burada deyirəm ki, are the sisters of Nick's granted famous actresses? Nikin bu burada səhv yoxdur da. Çünki deyirəm ki, Nikin babasının, Nikin babası desəydi aktris is səf olardı. Amma deyir ki, Nikin babasının bacıları da məşhur aktrisalardır mı? Bu da düzdür. Deməli, hara qədər gəlmişik biz? 1 2 5 6 tapmışıq. 7-yə də baxaq cavabı tapmışıq şükür. Yedidə deyir ki, are the sisters of Nadia's and ha, hə, burada hərəsində bir s varsa grandads cəmdə olardı. Babalarının ikisində də s varsa özündən sonra gələn isim cəmlənəcəkdi. Ona görə 1 2 5 6. Geri gelmişkən bu tipdə bir dəfə testi, danışıq qrupumda bir Amerikadan müəllim var. O da müəllim işdir. Bir dəfə belə bir testi, eyni testi bizim qrupda Halsa bir müəlliməm biri paylaşdı danışıq qrupunda. O Amerikada, o da müəllim, dərsdə Celtası var, yəni məşhur müəllimdir. Prostu ki, orada yəni Kolumbiyada dərsləyir. O qayıdı bu testdə dedi ki, səhvdir. Biz dedik, düzdür. Siz nə bilirsiniz ki onu? <laughs> dedi, yox, biz bu cür istifadə etmirik ta, yəni biz heç vaxt belə demirik. Yəni ayrı-ayrı götürdüyümüz strukturu deyir. Ya. O deyir ki, yəni biz indistində biz bunu bu strukturu götürürük. Məsələn, hərəsində bir s varsa, ayrıları götürürük. İkisində bir s varsa da Nadyanın və Nikin bacısı və salam. Yəni bu qədər simple formada istifadə eləyirlər. Artıq dey bu Nadyanın bacısı ayrı adamdır, bunun atası ayrı adamdır. Belə bu cür kompleks strukturlarda danışıqda yəni istifadə edilmir, çünki danışanda insan çaşar qalar ordakı mən nə dedim görəsən. Amma yəni testlərə düşür. Ümid edirəm ki, bu sualın izahı sizin üçün aydın oldu keçirək ikinci sualın izahına. 2-də deyir ki, enough enough job. Biz burada enough-ların istifadə qaydasından belə yada saxlamışıq ki, e, deməli, enough hər də gələr isim enough time, enough ismin önündə gələr, sifətdən zəftdən sonra gələr, düzdürmü? Yəni baxın, bu kimi strukturlarda görsəniz ki, enough, enough sifətdən sonra gəlibdir, o zaman bilin ki, bax bu uzlaşmada ancaq o sifətlə uzlaşır. Sifətdən sonra gəldisə o sifətlə uzlaşır. Artıq ordakı ismin istifadəsi özü bilər. Nəsə normalda biz deyirik ki, inafdan sonra sayıla bilən cəm, sayıla bilməyən tək olmalıdır. Sayıla bilən cəm, sayıla bilməyən tək olmalıdır, biz belə deyirik. Amma, amma bu kimi strukturda artıq o orada sifətlə uzlaşdı. Kənardakı isim özü bilər hansı cür işlənməsi. Siz o zaman baxacaqsınız ki, dördlü strukturda e job bir ilə job birbiri ilə uzlaşırmı? Uzlaşır. Ona görə də tough enough düzdür, e job da düzdür. Dördlü strukturda kənarlar ikisi birbiri ilə uzlaşır, ortadakısı birbiri ilə uzlaşır. Yəni uzun sözün qısası bir düzdür. 2. Enough tough job. İndi burada necə olubdur? Deyirəm ki, enough tough job tap inaf artı gəlibdi. sifətdən əvvəl gəlibdi. inaf sifətdən sonra gələndə sifəti təyin eləyir. amma o ki sifəti saymadı. keçdi expressionun başına. deməli onun gözü bu tapı burada görmür. görmürsə biz nə edirik? o zaman sanki bu yoxmuş kimi inafla jobu uzlaşdırırsınız. olarmı? olmaz. inaftan sonra sayılan cəm, sayılmayan tək. burada jobs olardı. ona görə yanlışdır. 3 də the most unpleasant experience experience sözü həm sərgüzəşt, macəra adventure sözünün sinonimi kimi sayılır da, cümlələrdə həm də təcrübə kimi amma sayılmır. İndi burada deyirəm ki, ən xoşa gəlməz bir təcrübə. The most unpleasant sifətin üstünlük dərəcəsi özündən sonra sifət the most üstə gələr sifət plus experience da təcrübə sayılmır, düzdür? most unpleasant experiences. Burda isə əksər mənasını verir. Əksər, ə, məsəl üçün sifətin üstün dərəcəsi olsaydı, zeisi olardı. Deyirəm most unpleasant experiences. Əksər xoşa gəlməz sərgüzəşlər, əhvalatlar. Bu cümlənə də bilər. As quiet, maçdan sonra sifətin müqayisə dərəcəsində gəlir. So an unexpected a courtesy call, bu da düzdür. Çünki so to how plus sifət plus e, isim ola bilməz. Onun üçün gələ arada artikl olsun. Burada da artikl var. Ona görə 1 3 4 6 düzdür. 2 də doğru cavab E variantı. Baxırıq 3-cü testə. 3-cü testdə deyir ki, hansılar düzdür? Ə, deməli hardan başla birinci dən başlayaq 1 all the most of the lawn is open to the sun most of the much of the little of the sayla bilən təqsimlə işlənib onun müəyyən bir hissəsini bildirər çəmənliyin əksər hissəsi ə, günəşə açıqdır düzdür the ra plenty of shade trees hər bir şey düzdür yəni birdə there are plenty of shade trees heç bir səf yoxdur Sora keçirik 2-yə. Most of the animals that live in the desert is. 2 səhv var, çünki that uh, close, vergül alma, yəni vergüllə işlənməz bu bir. İkincisi də burada əksər heyvanlar, səhrada yaşayan əksər heyvanlar is ilə olmazdı, are olardı. 3-də he took his all books with his with his while going on. With his olmaz axı, was him olardı. Ə, deyir ki, Birincisi özü ilə götürdü. Deyir ki, he took his all books, all his books, belə deyək. All his books özünün bütün kitablarını. Məsələn biz whole ilə onun fərqin keçmişik. My whole life. Determiners wholeun əvəlində gələr, amma all my life deyirik. Determiners oldan sonra gələr. Bu 1. Sonrakı deyir ki, o bütün kitablarını özü ilə götürdü. Who is him olardı. Bu da bir səf getdi. 2-lər 3-ləri çıxaxma? Çıxaq. Yenə qaldı cavab B, amma yenə də biz ən ləmizə sadiq qalaraq variantları araşdırırıq. Bizə BC lazım deyil ki. 4-də o Auckland is about to go bilingual with to. Okay, bu asandır çünki 2 dənədən danışanda non of-si olmur. İnkardan non of-si, nice of-si deyə bilərik. Seçim 2-dən danışanda bos, aiza, nicea veririk. Hər ikisi deyib xəbər cəmidədsə bos Tək dədsə xəbər ya o ya da bu Ayza, amma ikisindən heç biri Naizə olur. Artıq seçimi 3 və daha çoxdursa, o zamandan verə bilərdik, ona görə səhvdir. 5 isə düz olacaq. According to the studies dolphins, whales and many other sea creatures use highly sophisticated navigation system. Araşdırmalara əsasən, delfinlər, balinalar və digər dəniz məxluqları, canlıları, dəniz canlıları deyək, çox yüksək sophisticated, yəni son dərəcə B sophisticated sözü mənaları həttən artıq çoxdur. İncə var, səlişdəli var, əlindən hər iş gələn var, həm də çox müasir, ə, nə deyəcəm? Hə, müasir, modern mənaları da var. Çox yüksək səviyyəli navigation sistemdən istifadə etdikləri, yəni üzə çıxıbdır. Burada heç bir səhv yoxdur. Ona görə də biz B variantını düzgün götürürük baxırıq 4-cü testə. 4-cü test bizi çaşdırmasın, çünki siz burada artıq bunun adjective clause ya oxsa non clause olduğunu bilməlisiniz. Çünki adjective clause olanda biz deyirik ki, məsələn, sözünü plus ancaq which olar, whoz olar, whom olar sözünü plus that, what ümiyyətlə nisbəvəzlik olmur, sözünü plus who olmur. Amma bu noun clause, yəni təyin budaq cümləsi deyil, baxın. Street vendors sold most of nəsə, görürsüz cümlədə bir çatışmazlıq var. Deyir ki, gətirdikləri şeylərin çoxunu küçə alverçiləri satırdılar and they couldn't sell they took their homes və sata bilmədikləri hər nə olsa da onu evlərinə aparırdılar. Bu təyin budaq cümləsi deyil. Cümlədə bir çatışmazlıq var və ə, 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 boşluq var. Məsələn, təyin budaq cümləsində isim olur, əvəzli yolu biz əlavə məlumat verir deyir hansı ki, amma bu <coughs> cümlədə deyir ki, küçə alverçiləri gətirdiklərinin şeylərin çoxunu satırlar. Üzə də what o cür tərcümə olunur. Old what the non clause-larda adətən o cür tərcümə olunur və ə, ona görə də burada artıq söz önündən sonra deməyin ki, vot olmasın. Çünki burada nisbəvəzlik deyil. Heç bir, baxın, önündə vot durub, isim durub, onu təyin etmir ki. Onu tərcümə ilə baxırsınız ki, onu da işlədəcəksiniz. Və ə, deyir ki, vote and they could not sell, sata bilmədikləri hər bir şeyi də took their homes evlərinə aparırdılar. Ona görə də D variantı doğrudur digərlərini birdən e, qalar fikrinizdəki digərlər niyə deyil? Onları da deyim mən. Street vendors sold most of how e, əksər necəni satırdılar. Əksər in which artıq harada, nə zaman satırdılar. Çünki ora non close elədi ki, tərcümədə nə yoxdursa, çatışmıyanı biz qoyuruq, o dəqiqə cümlənin mənası tamamlanır. Zət naunt closelarda elə bir yerdə işlənir ki, o cümlədə kəmkəsə rolmur. Çünki zət naunt closelarda elə bir tərcümə vermir ki, siz deyəsiz ki, boşluq var, orada məna əksikliyi varsa zət verir. Zət bir mükəmməllik istəyən, yəni conjunctive pronoundur ki, onu cümlədə hər şey yerli yerindədsə mənada, o zaman zət istifadə edirik. Çünki tərcümə olunmur. Amma siz cümlədə belə mən deyirəm ki, vendor ə, tacirlər, ticarətçilər gətirdikləri satırdılar. Nəyi satırdılar, gətirdikləri? Onu biz deməliyik. Yəni boşluq fikirdə bir boşluq varsa, non clauselarda orada zətf vermirik. Beləcə də most of which təzədən ensinq inkar cümlədə inkardan əvvəl də işlənmir. P-dəki yenə də deyirəm ki, bu təyin budaq cümləsi deyil axı. Nə isə deyərdim əvvəlcə. Deyərdim, çoxlu mallar gətiriblər, məsəl üçün, goods gətiriblər. Most of which Əksəriyyəti də ARN-ü təzədir. Öncə bir isim olardı, Which onu təyin eləyərdi. Amma burada heç bir təyin edicilik yoxdur. Cümlədə çatışmayan nədir? Gətirdikləri şeyləri satırdılar. Bax, onda da biz votdan istifadə etməliyik. 5-ci testə keçid alırıq. Düzgün variantı seçməliyik. The 3000 soldiers who lost their lives months ago will always be commemor commemorated. Həmin 3000 əsgər ki var, aylar öncə deməli canlarını itirmiş will always be hər zaman xatırlanacaqlar yad ediləcəklər. The 3 baxırıq ki, baxırıq ki, burda sırdan, yəni miqdar sayın önündə Z gələ bilər, nə zaman gələ bilər? Burdan başlayım. Həmin mənasını verərsə, həmin 3000 əskər deyə bilərik. Sırdan sonra thousand cəmләнməyib, amma isim cəmlənib insanlara aidddir deyə who lost their lives bu mənada, yəni həyatları, canları deməkdir. Canlarından keçiblər. Months ago will always be hər zaman xatırlanacaqlar, yad ediləcəklər. A variantında səhv görmürəm. Keçirik B-yə. He had 50 hives in his garden and their total population was nearly 3 millions. Cümləmə olmaz sayı. Say ancaq ofla işlənib deməyəni bildirsə cümlələnər, yoxsa rəqəmlərdən sonra sayı cümlələnməz ə three of swons olmaz three of ze olardı arada determiners yoxdur dev sparse de variantında cəmlenme olmayacaq çünki dev ilə işlənən söz artıq isim deyil təyindir sifət funksiyasında dır və biz ona s artırmırıq Y-də several million dollars has robbed ola bilməz, çünki dollar öz-özünə oğuramadı ki. Mütəda xəbər uzlaşması baxımından düzdür. Mütəda mız məbləğ, zaman, məsafə bildirəndə xəbərimiz tək olur, OK. Amma pul axı öz-özünə oğuramayıb oğurlanıbdırsa, bitmiş zamanların məçhulunda biz has been robbed deyərdik. Ona görə doğru cavab A variantı. 6-cı suala baxırıq. Altıda the early inhabitants of this island made huge statues whose purpose is a mystery. Məqsədi hələ də sirr olan heykəllər düzəldiblər adanın erkən sakinləri. Burada bir yanlış, baxın, the early inhabitants of bu adanın sakinləri z artikl ilə işlənib ona görə müəyyən, yəni təyini var ki, hansı sakinlər? Bu adanın sakinləri. Made huge statues. Böyük heykəllər düzəldiblər. Whose iki ismin arasında işlənər burda relative pronoundur deyir deyir ki, yəni statyuların, yəni heykəllərin məqsədi deyirsiz. Elə bir huzu ikisinin arasında işlədirsiz və arada bir körpü yaradırsınız. Heykəllərin məqsədi deyə bilirsiz. Və məqsəd tək də izdir. Hər bir şeyi yoxladıq, A variantı düzdür. Keçirik B-yə. Nə səb var? B-də deyir ki, zenambrov women who have ümiyyətlə paxzenambrovdan sonra bu ki vergüllə özdə ayrıldı nisbəvəzlik gəldi orada çaşmırsınız bu təyin budaq cümləsidir cümlənin başını tapırsınız baş cümlə zenambrov women are large xəbər əslində burdadır siz də bilirsiniz ki zenambrov sayı deməkdir və zənan barəf olan cümlədə isim, cəm, xəbər tək olar. Bax bu xəbər əslində budur. Təzədən o ortada işlənən təyin budaq cümləsidir. O baş cümlənin ortasına keçir, orada əyləşir özünə yer eləyir. Deyir ki, burada who have haven't cəm olması asılıdır. Ümumiyyətlə nisbəvəzlikdən sonrakı feilin tək-cəm olması nisbəvəzlinin önündəki isimdən asılıdır. Burada women cəmdir deyə burada da have cəmdir. Amma zənan barə women deyirəm, qadınların sayı böyükdür, azdır. Artıq burada hansı qadınların who have their chores done e, ha hə, bu da kozativdir ev işlərini başqasına gördürən qadınların sayı deyir yüksəkdir yaxud azdır orada artıq zənabrova görə xəbəri tək verməli idi iz deməli idik ar olmaz C də his name was well known among baxın e, burada z olmalıdı niyə onun adı məşhurdur harda məşhurdur e, fransanın gənc yazıçılarının arasında artıq deyir də hər hansı gənc yazıçılardan getmir söhbət fransanın gənc yazıçıları o zaman da biz burada among z deyərdik D-də ingilis dili bütün dünyada danışılır. Yox, ingilis dili isn't being danışılmır deyir. E, baxın, dillərin yanında language olsa Z olar. Language yoxdusa Z olmaz. Yeah, the Pacific is more larger than Arctic and in bu okeandırsa bunlar da okeandır da. Bunlar indi bundan əyəsiz deyil ki, bu Z ilə işləsinsin, bunlar Zsiz işləsinsin. Okeanlar, çaylar biz bunları Z ilə verməli idik. Dənizlər ona görə də burada da okeanların adlarının qarşısında Z olardı. 6 da doğru cavab A. Baxırıq 7-ci suala. 7-ci sualda deyir ki, I don't know what happened to my wallet. Bilmirəm pul qabımı nə oldu? Kaş dokum necə hara getdi bilmirəm. But I suppose it. Amma məncə o, məncə o oğurlanmaq deyir. Pul kisəsi öz özünü oğurlamaz, oğurlanar. Ona görə gəlin məçulları saxlıyağancaq. Məcullar must have deyilən bir şey ümiyyətlə yoxdur İngiliscədə. Modallardan sonra bare infinitive gələr. Must do, must have deyilən bir şey ola bilməz. Ancaq allow y variantı və bu possibility bildirir ki, but I suppose it could have been stolen. Amensa o oğurlanmış ola bilər, bəlkə də oğurlanmayıb. Sadəcə possibility 8-ci sualda hansı cümlə active voice-dədir? Is the music composed by him marvelous? Baxın, deyir ki, onun tərəfindən bəstələnmiş musiqi ejaztardır, mə gözəldirmi? Bu cümləni təsdiqə çevirin. Təsdiqə çevirin. Deyin ki, the music composed by him is marvelous. Çünki sifət cümlədə necə xəbər olur, isminə xəbər to be ilə işlənir. Deməli, burdakı is a aiddir buna. Yəni bu məçhul növün izi deyil. İzin özünün sahibi var, izi yes yəsi var. O da sifətdir. Is marvelous saiddir. Bəs yaxşı, bunlar ikisi bir-birinə aid oldu. Bu composed passive olsaydı, bunun yanında tobisi olardı məsələn, isar, participle to have been has been participle to yoxdur. Görürsünüzmü? Yoxdur. O zaman deməli bu passive voice deyil. Participle to'dur. Bir cümlədə participle to görürsünüzsə, özünün tobisi yoxdursa və mışmış mışmış mış kimi də tərcümə edirsinizsə, bu sadəcə partisip oldur. Passive deyil. Ona görə də, Is the music composed by him? Belə deyirsiki, onun tərəfindən bəstələnmiş musiqi gözəldirmi? Mışmış. Deməli bu cümlə passive deyil. A variantını elə düz götürürük. B variantı. Has this house been sold? Bu ev son zamanlarda satılıb. This house has been sold. Öz özünü satmayıb ki, satılıb. Burada passive var. C-də ought air to be kept. Qəribətən ought to, İngilislər sual cümləsində, yəni çox az az istifadə etmirlər demək olar ki, amma testlərdə qarşınıza çıxır deyə struktur cəhətdən ought air to be. Yəni ought to be-dan strukturudur da, should be done, can be done, modal be done. Yəni hava təmiz saxlanmalıdırmı soruşuruq. D-də was he shown something to interesting? ona maraqlı nəsə bir şey göstərildimi? Sualdır. Voshi heshon artıq o özü göstərmirib. Ona göstərilib. Yəni kim ona maraqlı nəsə göstərib, demi? Düzdür, passivlik var. While the walls of the palace dyed white. Burada da cümlə sonunda white var, düzdür mə? Amma indi deyirsiniz bir də cümləyə baxın. Bunun özü xəbəri var. Deyir ki, deyir ki, Nəyə görə sarayın divarları ağ boyanıbdır? Ağ boyanıbdır deyir. Bəs yaxşı, divarlar öz özünü boyayıb yoxsa boyanılıb? Təbii ki, boyanılıb. Deyirəm the walls were, were dyed. Divarlar boyanılıb. Deməli, burada da passive var. Doğru cavab A. 9-cu testdə biz reported speech-ə çeviririk və reported speech-ə çevirəndə ümumi qaydaları bilirik, bu durnaqlar atılacaq. Baş cümlənin xəbəri keçmişdədirsə, bu dağda da feili keçmişə keçirərik. Zaman zəflərimiz də dəyişib keçmiş edirik. Siz sizət edirik, məsələn, tomorrow dəyişirik zaman zəflərini də, amma bundan əlavə də reported speech-ə çevirməmişdən öncə həmişə bir cümlənin strukturuna baxırıq ki, görək nəqlidir, sualdır ə ümumi sualdır yoxsa xüsusidir? Əmirdir. Çünki axı hərəsinin özünün strukturu var. İndi də Alice to the doctor. Alisa həkimə dedi. Is my son better today than he was yesterday? Mənim oğlum bu gün dünənkindən yaxşıdırmı? Sual verir. Sualda ask-a çevrilməlidir. Gəlin toldu, be qıçaq və ask-dan sonra someone to işlənir. Ask someone to do something. Heç vaxt deməyin he asked to me. Terseсі asked me to do something. Ask someone olursa, gəlin bunları da çıxaq. Nə asan. Qaldı bir dənə A variantı. Yoxlaya bilərik, düzdürmü? Səhvdimi? A variantını yoxluyuruq. Alisa asked his doctor if her son. Əvəzliyi dəyişmişik. My son Alisa'nın oğludur deyə her son olub. Is baş cümlənin xəbəri seddi deyə is olub was. Sonra, sonra, sonra. Today olub də that day. Burda he was keçmiş zaman, burda olub he had been keçmişi past perfectdə çevirmişik. Yesterday və the day before. Deməli, hər bir çevrilmə, dəyişilmə düzdür. Doğru cavab A. 10-cu suala baxırıq. 10-cu sualda deməli, which of the followings is correct? Aşağıdakılardan hansı doğrudur? She didn't use to, didn't use to, didn't use to. Özündən sonra gerund almaz use to özündən sonra bare infinitiv alır. Didn't get used to da, get used to, əmizar used to da gerund alar. C variantında was to be used to özünə sonra gerund alıbdı. She wasn't used to living in such a, yəni belə yerdə yaşamğa vərdiş değildi. Get accustomed to özündən sonra gerund alar. She has already be deyilən bir şey yoxdur. She has already been olardı. Ona görə doğru cavab C. 11-ci sualda deyir ki bizə e, deserted yəni tərk edilmiş, tənha e, mənasını verir. Maria tərk edilmiş, tənha görünürdü. Elə bir atıblar onu tənha qalıbdır. Unproductive, qeyri-məhsuldar, inhabited məskunlaşmış, izdihamlı olmaz. Isolated-dan abandoned, tərk edilmiş, təcrid edilmiş deməkdir. 2, 4 C variantı düzdür. 12-ci test dəstliklərimizdə olan idiomlarla bağlıdır. Make ends meet. Make ends meet uh, to have just enough money to buy what you need. B variantıdır. E, o deməkdir ki, bizim Bizim ehtiyacımız olan şeyləri alacaq qədər pulumuz var. Yəni çox da xərcləyə bilmirik, amma yəni aldığımız məvacib nədirsə, ondan keçinə bilərik. Bu dəfə maşallahdan gələn də və maşallahına qədər ehtiyacımız olan zəruri şeyləri alacaq qədər pulumuz varsa, make ends meet bu mənada gedir, 1B-dir. 2-də İki artıq ikidəki borc çində üzmək deməkdir. A variantı olacaq. "We so much money debt", yəni o qədər pul borc almışıq ki, maddi durumumuz çətindir. 3-cüdə deyir ki, to keep your head above water. Bu da ə, qıt qənaətlə keçinmək deməkdir. Çoxlu problemlərə, çətinliyə baxmayaraq yenə də vəziyyəti idarə etməkdir. D variantı olacaq. To manage to deal with all your debts. Yəni bütün borclarla, xərclərlə yenə də zar zor, yəni çətinliklə yaşamaq. 4-cü isə to put something away for a rainy day, bu pul yığmaqdır. Biz də deyirik, yaman gün üçün pul yığmaq, pis gün üçün, yəni ehtiyacın olacaq bir zaman üçün pul yığmaq. B, A, D, F, o da olur D variantı. 13-cü sualda baxaraq husun qrammatik adlarını tapmalıyıq ki, bir də iki ismin arasında işlənibdir. İki ismin arasında işlənib və körpü rolu oynayır. Deməli, təyin budaq cümləsini bağlayır burdakı hus. O zaman birə biz deyirik ki, relative pronoundur, çünki nisbət əvəzliyikdir. Önündə isim var, sonrasında da isim var. İkidir görsük ki, sual yaradır. Sual yaradırsa interrogative pronoundur. B 3-də isə önündə isim durmur, fel durur və cümlədə tərcümə olunur ə, noun clause-larda. Bu bu zaman conjunctive pronoun. She was going to tell whose handwriting it was. O deyəcək nəyi? Tamamlıq budaq cümləsidir. Kimin əlyazısı olduğunu. Burada isə bunların adı conjunctive pronoundur. Məsələn, burada sual əvəzliyi, sual əvəzliyi deyirəm ki, məsələn, bu əlyazısı kimindir? Whose handwriting is it? Məsələn, orada gedir interrogative pronoun. O ki bu embedded clause-a çevirdik. İntre question açırdıq bu cümləni. Məsələn, o soruşur ki, bu əlyazısı kimindir? Budaq cümlənin tərkibinə keçəndə kimi artıq bunun adı da dəyişilir olur conjunctive pronoun, çünki burada sual yaratmır. Amma embedded clause, embedded question deyirik, çünki əslində kimin əlyazısıdır bu vaxt ilə burada da bir suallıq var. Sadəcə clauseun tərkibinə keçəndə artıq biz bunu nəqli cümlə strukturunda davam etdiririk. Burada isə CBA oldu, doğru cavab A variantı. 14-də biz səfləri seçməliyik. Bir də Aiza orada sual cümləsidir və öz yanında olan cəmdir deyə vur olardı. Deməli səfin biri vol 1-dir. Səfləri seçirik. 2-də Naiza nor olan cümlənin xəbəri inkarda ola bilməz. 2-ni də götürürük səf kimi. 3-də The fifth of the profit made on sale will be used to reconstruct the uneven roads. Na hamar yolları konstruksiya etmək üçün ə istifadə edir. Burada heç bir yanlış görmürəm. 3 saxlayıram. Z business women each. İç yericəm ismindən sonra gəlirsə xəbər də cəm də alır. Burada da alıb düzdür. All the goods cəmdədir. Goods, commodities, mal, əmtə cəm isimdir. Voz da olmazdı. Səfin biri 5-dir. Mütədaamız and lay ifadə olunub. Diligence and accuracy. Çalışqanlıq və düzgünlük tələb olunur. R 7 dolardı. 1 2 5 6. Doğru cavab C variantı. 15-ci suala baxırıq. 15-də düzgün variantı seçirik. How long has passed since he came here? O bura gələndən nə qədər keçib? How long? İndiki bitmiş zamanla, since keçmiş, bu tərəfi indiki bitmiş. Hər şey düzdür. A variantını götürəcək. Digər variantlarda bir şeyin qiymətini soruşuruqsa, cost varsa, was vər olmaz. Cost felidir deyə, do, does, did köməkçi fel lazım idi. Costsuz versək to be olar. D-də who will be able to will able to deyə biləcək şey yoxdur. Will be able to olardı. D və E variantlarında birində how many times edə deyir. Gündə neçə dəfə? Bu adverbs of frequency-dir. Sıxlıq bildirən zərfdir. Bu zaman sadə olmalı idi. Amma E-də isə arxasınca həftədə neçə dəfə, ayda neçə dəfə demir. Deyir ki, sən bu filmə neçə dəfə baxmısan indiyə qədər? Burda artıq bitmiş olmalı idi. How many times have you seen this film? Sən neçə dəfə görmüsən bu filmi indiyə kimi? Amma gündə neçə dəfə idman edirsən, neçə dəfə yemək yeyirsən, artıq bunlar sadə olardı. Yəni yerləri dəyişiktir DV variantlarında zamanların, A variantı isə düzdür. 16-cı sualda düzgün variantı seçməlik. What an incredible marvelous thing the human brain is. Baxın, "what"dan sonra "what" ismi təyin edir. Burda "sink" sayıla bilən tək isimdir, artiklı var. Və arada sifət də ola bilər, problem deyil. "What" ismi təyin edir. Sifət plus isim də ola bilər. "marvelous" sifətdir. Və sifəti zərf təyi. Burdakı zərf burdakı sifət üçün burdadır. Yəni "incredibly marvelous" ola bilər. "Incredibly" özü modifikasiya edir "marvelous" sözünü. Yəni burada heç bir problem yoxdur. Təzədən "the human brain is" a variantı düzdür. Beyniyə səfdir. How incredibly marvelous human brain is. What sifət plus isim strukturunda dedi ki, iştirak edir. Amma how sifət isim olmaz. How, too, so bunlar sifət plus isim olmazlar. İsmi təyin edə bilməzlər. What marvelous thing. Burada da what-dan sonra sələ bilən tək isim mütləq A-nı olacaq. Mütləq A-nı olacaqdı, ona görə yanlışdır. Digər variantlarda da D-də baxın how incredibly bunu baxın. How incredibly marvelous the human brain can sing. Artıq iz demir. To be desə deyərdi insan beyni necə ejazkardır. To be ilə olanda marvelous düzdür. Amma burada to be demir. Deyər necə də möhtəşəm düşünür. Düşünmək artıq hərəkət bildirəcək də. Yəni bir ə, link verb deyil belə deyək. Link verb deyil deyə o zaman da biz burada zərf verməli idik mühtəşəm düşünür deyiriksə to be versək look seem deməli taste link verb-lərla sifət veririk amma link verb deyil axı sink ona görə zərf verməli idik. Yedə isə the article ilə isim, yəni votlu nida cümlələrində isim z artikl ilə gəlməz, o hal strukturuna aiddir. Ona görə də səhv Baxırıq 17-ci testə. Many people who live near nuclear plants, nüvə, deməli zavodlarının yaxınlığında yaşayan insanlar indiki zamandadır. Are concerned, narahatdılar. If something, əgər bir problem baş versə, indiki zamandan danışırıq. Əgər bir problem baş versə, the impact on the surrounding area, yəni ə, ə, ətrafa onun təsiri fəlakətli ola bilər. İndiki sadə zamanda verə bilərdik if something qolusu olsaydı. Keçmişdən danışmırıq. Went, had də getdi. Hə, went had getmir, çünki conditional da ola bilər. Bir cə saniyə ona görə diqqət edirik. Məsələ had gone keçmiş bitmiş ola bilməz, çünki condition moodlarda belə keçmiş bitmiş keçmişə istinad edir. Yaxşı, yaxşı C-yə baxıram. Bir e, if olan hissə keçmiş olanda o biri hissə would have done, could have done, might have done bilərdə getdi. B variantında if olan hissədə should işlənə bilər. E, bu zaman bir possibility bildirir. Olsun ki, birdən nəsə bir şey baş versə, səhv getsə, if something should go wrong deyə bilərik, yəni. Hypothetical mood-dakı kimi bu struktur yanlış deyil. Sadəcə olaraq əgər bir şey səhv getsəsə the impact on the surrounding area deyir ki onun ətraf ərazilərə təsiri təsiri could be disastrous fəlakətli əslində bunu da götürmək olar deyəcəm niyə if something went wrong the impact on the surrounding area could be disastrous ikisi də düzdür D niyə eksdə düzdür. Fərqli-fərqli qrammatika, elə bir belə deyim də sizə, D variantını yazanda fayfosetikal olur. Əslində qalanda burada D deyil, B-dir. D deyil, B variantı düzdür. Çünki D-də artıq unrealdır da. Unreal cümlələrdə biz if olan hissədə keçmiş, digərini could, would, might veririk. Onda unrealdır. Burada unreal bir durum yoxdur ki. Millət yaşayır nüvə silahının, nüvə silah deyirəm. Nüvə zavodunun yanında Yeni elektrik stansiyasının yanında haqlı olaraq da narahatlar ki, birdən yəni partlayış baş versə, iş də birdən olsa, bunun nəticələri də fəlakətli olacaq, dəhşət olacaq. Yəni burada real heç nə yoxdur ki, if something went wrong, yəni qrammatik cəhətdən düzdür ki, əgər birdən baş versə, amma o deməkdir ki, baş vermir. Buna görə də biz B-ni çıxıb məna cəhətdən ən gözəli D-ni çıxarıb B variantı düzdür. B variantında isə yenə də deyirəm bu advance testlərdə də çoxdur, hər yerdə də var. If en elə bir suppositional moddakı kimi should istifadə olunur və bura bir possibility qatır. Məsəl üçün ə, belə deyim də sizə. Əgər həyatda qazıntı işlə aparırsınız, mən də sizə deyirəm ki, bax işdir, şayətdir birdən. Ordan nəsa pul tapsan, bax o pul mənim də ha. If you should find ə əslində sanki ol ismanı ismayil. Yəni if işdirdən tapsan, yəni bu mənanı verir. Possibility mənasını verir. O zaman if olan hissədə də şudur işlənə bilər. Və digər hissəsində də əgər birdən tapsan, ə, burada deyir ki, əgər birdən nəsə bir şey olsun ki, səhv keçsə, problem yaransa, onun nəticəsi burdakı da nə deməkdir? Could be, might be, eləcə də may be deməkdir da. Yəni possibility bildirir ki, mümkündür ki, nəticəsi də fəlakətli olsun. B düzdür. 18-ci suala baxırıq. 18-də deyir ki, deməli, I wish you. Keşki sən bu qədər səs almazdın. Səs almazdın bu məni narahat eləyir. Cümlədə bir irritation varsa, wish-in sağında, solunda da mübtədalar fərqlidirsə, cavabımız would olacaq. Çünki would özü irritation bildirir. I wish olan cümlələrdə indiki zaman olmaz, can olmaz, are olmaz. Çünki keşki dediyi üçün subjunctive mood cümləsidir. V it is bothering me deyirsə, keçmiş bitmişdə vermirsiniz, çünki wishli cümlələrdə söhbət indidən gedirsə, keçmiş zaman, keçmişdən gedirsə, keçmiş bitmiş veririk. Burada da yenə deyirəm, wishin sağında, solunda mübtədələr fərqlidirsə, I wish başqa kimsə varsa, I wish ay olsa, would vermirik. Amma mübtədələr fərqlidirsə və irritation varsa, doğru cavabımız ye olur. 19-cu testdə biz ə, deməli change the sentence into passive, passivə çevirməyə çevirməliyik. Who are you going to invite to the party? Deyir ki, sən kimi dəvət edəcəksən partiyaya? Mütədaamız U-dur. Artıq sənə atmalıyıq, çünki passivə çevir deyir axı bizə. Və biz deməliyik ki, partiyaya kim dəvət ediləcək? Deyir ki, yenə deyirəm, sual deyir ki, sən kimi dəvət edəcəksən. Bu məlum növdür. Biz də suala deyir, cavabda deyir ki, məçulla çeviririksə səni atırıq ki, deyir ki, partiyaya kim dəvət ediləcək? Sən olanları çıxıram, yolları getdi sorahu c-də to be going to-nun məsulu to be going to be done invited olardı, yanlışdır. B variantında by whom is the party going to be invited? Kim tərəfindən parti dəvət ediləcək? Olmaz. By whom is the party going? Parti kim tərəfindən dəvət ediləcək? Partini dəvət edən yoxdur ki, hələ ki partiyə dəvət eləyirlər. Və A variantında who is going to be elə dediyimiz strukturdur, çünki kim dəvət ediləcək? A variantı düzdür. Edimincə testimiz zaman, yəni test form testidir və burada bizə nə deyir? We in Azerbaijan for nearly 20 years till we to the USA 2 years ago. Ago keçmişə göndərdi. Həvlləri çıxırıq. Həvlləri çıxırıq. Villəri çıxırıq. Zəman budaq cümlələrinin hər iki tərəfi keçmiş bitmiş ola bilməz. Biri keçmiş bitmiş olanda o biri keçmiş sadə olmalıdır, çünki öncəliyi bildirən keçmiş bitmişdə olur və cavab variantıdır. Yəni, till we moved to the USA biz Amerikaya köçənə qədər artıq təxminən 20 il keçmişdi. 20 il idi ki, biz orada yaşayırdıq. A düzdür. Unutdum bayaq deməyi bu 14 17-ci testdə cavabı D götürüblər. Siz onu dəyişdirərsiz. B götürərsiz. Yəni zaman baxımından belə kökürənə götürmək, e, yəni zamana görə götürüblər ki, çünki conditionallarda indiki zamandan danışanda biz keçmiş zaman veririyik axır. Sadəcə orada hypothetical deyim. Bu hypothetical də unudulub, amma B variantında da şudun o cür if olan hissədə işlənməsi unutulubdur, ona görə yəni diqqətdən qaçıbdı, amma əslində qalandır bu testin doğru cavabı B variantıdır də yüz eşitməkdən bir görmək yaxşıdır. Yenə də bu dediyim should possibility-sini bir də Cambridge-dən təqdim edeyim sizə. Should modal fel kimi possibility bildirər özdə formal daha, yəni ə, rəsmi ingiliscədə də, yəni istifadə olunan qaydadır. Və just when referring to a possible event in the future. Görürsüz də o mənaya da düz gəlir ki, gələcəkdə mümkünlük bildirəcək hadisələrlə işləmir. Orada da o testdə elə deyir də, yəni birdən partlayış olsa, nəticə fəlakətli olar. Hələ olmayıb axı. Və ilə həmin mənanədədir ki, baxın if olan hissədə should-un istifadəsi o cür olanda düz gəlir. Yəni bir var ki, ə, məsəl üçün şərin vilin keçmişi should-dan istifadə edir. If olan hissə sadə, digəri isə verirsiz. Onu başa düşdük. Orda artıq cümləyə passibility mənası qatmır, tərcümə edilmir. Köməkçi feldir. Burada biraz modal fel kimi ə, onun possibility mənası var. Məsələn, if anyone should ask for me, I will be in the manager's office. Yəni işdi birdən Kimsə məni soruşsa, müdürün otağında olacam. Hələ ki, yəni mümkünlüyü bildirir də, hələ bilmirəm soruşan olacaq, olmayacaq. Yəni birdən soruşan olsa, mümkünlüyü bildirir, gələcəkdə. Və o da bəzən inversiyaya gedəndə də ifi atıb, yəni biz bilirsiz, forslərdə inversiyadır ki, ifi atıb şurdan da istifadə eləyə bilərik. Studio event, bu da inversiya qaydasına aiddir. Yeri birinci testimizdə by the time görürük. By the time özü özü olan yerdə sadə zaman alır. İndiki sadə zamandadırsa, deməli gələcək bitmişdə işlənir. Keçmiş sadə olanda keçmiş bitmişlə işlənir. Adətən bitmiş zaman tələb edir. By the time I move to a new district next year, yeni bölgəyə köçənə qədər artıq they will have been to more factories. Yəni evin yanında artıq 2 dənə də təəssüflər olsun ki, fabrik olmuş olacaq bay bitmişi göstərir. Özü olan yerdə də indiki zamandır. Vörləri hədləri çıxırsız. E, mən ora köçənə qədər artıq olmuş olacaq. İndiki sadə zamanda da gələcəyin bitmişindən istifadə edirsiz. C variantı. 22-ci testdə deyir ki, zehni qüsurlarına, problemlərinə görə Reyvan artıq ailəsinə, yəni baxdığı ailəyə yük olubdur. Burda səbəb var ona görə və cümlə yoxdur. Deyə due to qoyuruq. Due to her mental disability. Rəğmən mənaya düz gəlmir ki, xəstəliyi var amma yük olubdur olmaz. Though özünə söz cümlələr oldu, because bunlar cümlələrdir bizə due lazımdır. 23-cü testdə deyir ki, forming mental pictures in our mind help to remember things. Bizə kömək edir xatırlamağa. Forming mental pictures deməli, belə deyək də, beynimizdə mental şəkilləri formalaşdırmaq. Mübtədamız deməli ifadə ilə ifadə olunubdu. O zaman da biz burada şəkillər deyil ki, sadəcə mübtədaımız. Forming mental pictures gerunddur. Yəni bir var deyərdik şəkillər, onda şəkillər bizə kömək eləyir, help deyərdik. Amma şəkillər yox, o şəkilləri forming etmək, formalaşdırma gerunddursa və o zaman xəbərimiz help yox, helps olardı. Elə səhv budur. Yəni, digərlərində artıq heç bir səhv yoxdur, yəni. Məsəl üçün yeni desəsiz told birbaşa təsdiq cümlədə zətf clause almır, amma burada passive-dədir, zətf clause alıbdır, düzdür. All memories cümlədədir, aren't told passive-də düzdür. Yad saxlanılmaq deyir. We asked young children what. Ask-dan sonra ask-sanvan gəlibdir, to-la gəlməyibdir. Yəni düzdür qalanlar. 24-cü testdə ikinci tərəfdə by our brain var. Beynimiz tərəfindən. Bu bizə passivelik xatırladır ki, passiv olmalıdır və verb ayincilər aktivdə işlənir. Verb ayincilər bilirsiniz ki, aktivlərin qısaltmasıdır. İkinci tərəf deməli, controlled olacaq. Məsuliyyət varsa, biz qısaltmalarda participle 2-dan istifadə edirik. Və birinci tərəfdə də mübtəda yoxdur. Mübtədamız participle ola bilməz ki, gerund olar. Recalling our memories is an action controlled by our brain. E, hərəkətləri yada salmaq beynimiz tərəfindən nizamlanan bir hərəkətdir. Də düzdür. 25-də diqqət edin, açaşıb sinonim götürməyəsiniz. Opozit, əksi deyir. Əksi, antonimi çaşıb fulfill yerinə yetirmək, perform yerinə yetirmək filan götürməyin. Və ya xud realization başa düşmək, accomplish də yerinə yetirmək, müvəffəq olmaqdır. Justify, justify, justify nə deməkdir? Əda, ədalət də yerinə yetirmək deyək. Təmizə çıxarmaq, müdafiə etmək mənaları da var kimsə müdafiə etmək, kimsə günahsız çıxarmaq. Neglect isə bir var ki, bizə bir tapşırıq verirlər, biz onu fulfill edirik məsəl üçün. Deyirlər ki, bu essay-ni yazmalısan, biz onu yerinə yetiririk. Bir də var neglect edirik deyirik mənə nə, vəcibə -mə də deyil, yəni gələy imzalamırıq. Ona görə də antonim kimi D variantını götürürük. Ignore da ola bilərdi. Ignore da həmin mənanədədir, neglect-lə sinonimdir. 26-cı sualda No one has had breakfast yet. Hər heç kəs səhər yeməyi yeməyib. Nay the has inkar cümlədir və biz burada müqayisə edəndə qısa cavablarda nayzə nice so na, inkardan nice nayzənə norla davam edirik və inversiya da baş verir. Has everybody-nin önünə keçibdir. Yəni A variantı düzdür. B niyə səhvdir? Let-dən sonra bare infinitive olar. Bare infinitive o deməkdir ki, o or, artıq orada s artırmaq olmaz. Has yox, have olardı. C niyə səhvdir? Before-dan sonra before live yox, living gerund olardı. D variantı niyə səhvdir? Causative də ona görə have something done olardı. E variantı niyə səhvdir? Time özü sayılmır, amma qarşısında sifət varsa such a hard time, such a good time əsi yoxdur, ona görə səhvdir. Doğru cavab A. Baxırıq 27-ci suala. 27-ci sualda 1 The village where we spent. Burada önündə isim varsa təyin budaq cümləsidir. Adjective clause-a 3-ə yazıram A. Yəni bildi ki 3A oldu. Sonra 2-də they wanted to know bilmək istəyirlər. Nəyi bilmək istəyirlər? Nəyi? Bu nədir burada? E, Tamlıq cümləsidir. Object clause yazırıq. Object clause-un qarşısına yazıram B. Sonra 1-ci də də so I had to go back where I was born. Qayıtmalıyam hara? Anadan olduğum yerə. Bu da yer qıtaq cümləsidir. Bu da C olacaq. CBA axtarsaq o da D variantında. 28-ci sualda zəniyü onlar bilirdi. Tamamlıq budaq cümləsi nəyi bilirdi? New keçmişdədirsə, baş cümlənin xəbəri keçmişdirsə, budaqda da keçmişlik bir şey olacaq. İndiki, gələcək olmaz. Veyənən vizit olmur. Demişik ki, vizit, attend bular yəni məkanlıq istəmir və ya istəmir. Which ilə işlənir. Bakiyə baş çətdim deyirəm, Bakıda baş çətdim demirəm. Bakiyə getdim məsəl üçün ona görə də v-yə yox yanlışlıqla işlənməsi qalaraq d d variantında da qalmırıq əslində qalanda e, invite-dan sonra tamamlıq yoxdur. Dəvət etdim kimi təsdiq elin tamamlığı yanında idilsə, deməli bu məşğuldadır. Deyir ki, who had been invited Kim dəvət edib desəydi, dəvət edib kimi gələrdi. Invite-dan sonra tamamlıq yoxdur axı. Onda deyirik ki, dəvət edilib who had been invited olardı passive-də. Hamısı getdi, elə A qaldı. They knew who must have been posted the news. Xəbərləri kimin postaladığını, who must have been kimin postalamalı olduğunu bilirlər. Who burada mövzu yerindədir. Ona görə də active voice-dədir must özündən sonra da have participle 2-nə keçmiş zamana istinad edir. Modal da keçmişə göndərdik, new da keçmiş variantı düzdür. 29-da deyir ki, dənizçilər limana çatanda heç kəs yox idi onları qarşılamaq üçün. came to, went to, burada arrived. Bunlardan sonra yəni to işlədərlərdi, sail to, bir də nə approachdir ki, yanaşmaq, yaxınlaşmaq, özünün öz sözünü yoxdur deyə E variantını götürürük. Yaxınlaşıldı, heç kəs yox idi approach 30-cu sualda biz kompleks object tapmalıyıq. Kompleks object nədir? Feil object feildir. Feil object feil. Watch the moon rising. Elə bu düz olacaq. A variantı düzdür. Çünki biz izlədik, ayın qalxmasını izlədik. Watch something rising bu düzdür. B-də nə səhvdir? Kompleks obyekti passive-ə çevirəndə olur kompleks subject kompleks subyekt olur da deyirəm ki, məsələn they were seen to rob the bank ee, onlar bankı o they were seen to rob the bank niyə bay onlar yaxınlıqdakı banka oğurlanan görülüblər. Bu artıq passivə çevrildi, kompleks obyekt götürmürsüz. I prefer walking feel obyekt feili yoxdur. I saw nobody except talking. Burada fel, obyekt, fel yoxdur. I saw nobody deyir mən heç kəsi görmürəm. Except talking woman. Ancaq danışan qadından başqa heç kəsi görmürəm. I saw no one doing something demir ki, birini bir şey edən görmək demir. I saw no one uh, doing something demədi. Artıq uh, bu da kompleks obyekt deyil. He variantında he has witnessed his friends burada da elədi çünki fel obyekt fel yoxdur. Burada possessive salıblar. Halbuki obyekt olmalı idi. Məsələn onun dostunun qardaşı deyərdi, him deyərdi, me deyərdi. He has witnessed o şahid oldu nəyə? Bu artıq birlikdə götürülür. His friends taking some amount of money. Bu bir yerdə söz birləşməsi götürür. Out of the purse. O dostunun pul kisəsindən, müəyyən bir dostunun pul kisəsindən müəyyən bir məbləğdə pul götürməsini gördü. Amma orada demir ki, dostunu pulu götürən gördü, uşaqları qaçağın gördü. Bu elə olanda məsələn deyərdi, o dostunu götürən gördü. He has witnessed his friend taking desaydı kompleks object olacaqdı, obyekt kimi götürəcəkdi. Amma burada possessive kimi veriblər. Ona görə də 30-da doğru cavab A. 31-də düzgün variantları seçməliyik, bizdə seçək. Uncle Tom's family were having dinner. Deməli burada individuallar nəzərdə tutulacaq, təbii ki, kollektiv isimdir family. Amma deyirəm Tomun ailə üzvləri nahar edir. Xəbəri cəm götürüblər, heç bir səhv yoxdur, bir düzdür. 2. Uncle Tom's family consists of three. Yəni burada da kollektiv kimi götürülə bilər. Family consists deyə bilərik, amma three person deyə bilmərik ki, şurasıdır ki, persons olardı. 3. 3 Biz baxan kimi görürük ki, devs varsa cümlənmə olmaz, yanlışdır. 4 4. Columbus Round the World Cruise was the great was of to be of great importance if that to be of great importance deməyə sözüv nədir? Ə, Kolumbun dünya turu was of great importance, həmin dövrdə çox vacibdir. Burada səhv yoxdur, çünki devs ifadə olunmuş, cümlələnməyibdi. Kolumbun səyahətindən gedir söhbət, OK idi. S ilə bitib, sadəcə pastrof qoyulubdur. Yəni 1 4 hələki doğrudur. 5-də Hə, the best examples of English traditions, İngilis ənənələrinin ən yaxşı nümunəsi onların olmalı idi. Burada itsin refer back edəcəyi cans ə, tək isim deyil axı, cəmdir. Buna görə they are olardı. 1 4 y variantı. 32-də baxırıq görək, düzləri seçməliyik. Seçək kitty looked furiously at. looked at baxmaq deməkdir. Baxmaqdarsa, yəni lookun özünüsü yoxsa görünmək olanda link verb olur, zərflə işlənməz. Amma belə baxmaq olanda zərlə gözəl də işlənər. İkidə isə gözəl görünür deyir. Artıq baxmır, görünməkdir. Seem, appear, look, yəni görünmək mənasında bunlar link verb-dür. Ona görə də zəf ilə olmazdı, səhvdir. Match resolute olmaz axı, match more resolute, yəni matchdən sonra sifət müqayisə dərəcəsində gələrdi. Sonra 4-də isə ifayad no you live so far i would have left a little earlier. Əlitl müqayisə dərəcəsi bu da düzdür. 1, 4 y variantı. 30, 3-ə baxaq. Okay. 33-də deyir ki, səfi seç. Koma işlənmir deyir coordinate conjunctionlardan. Bunu biz yaxşı bilirik axı ki, fanboyslar da coordinate conjunctionlar və Mən buna nə yazdım? Yazı yaza bilmədim. Hə, ə, Deməli, bir cəniyə yazı yaza bilmədim. Aha. Deməli, burada deyir ki, tabelsizlik bağlayıcılarından öncə vergül işlənməz. Tərsində phobesti bağlayıcıları fanboyslardır. Onlardan dəvərl vergül işlənər. Elə incorrectimiz A variantıdır. Digərlərində one shouldn't use comma before ze. Zətn önündə vergül olmur, düzdür. Like proposition kimi comparison, description bildirir. Like me, like you, as like the as də bu mənada düzdür. The article-ı deyir, körpülərlə işlənmir. There isn't usually the names of parentheses. Düzdür, burada da exceptionlar var, amma əsasən işlənmir. We use used to plus fail keçmişdə təkrarlanan hadisələrlə used to deyirik. Bu da düzdür. Doğru cavab A. 34-də söz sırasıdır sadəcə olaraq. Have elə bir uzun müddətdir tanınır. Have long been known olur da. Yəni bu struktur düzdür. Digərlərində indi hərəsi bir cür yanlış olacaq. Have long been known uzun müddətdir tanınır. D düzdür. 35-ci sualda nədə modal fel kimi işlənən cümləni tapmalıyıq. Nədə modal fel kimi işlənməsi nədir? Görürük, özünə sonra heçnəssiz fel gəlsin, sualın inkarı da özü ilə düzəlsin. To gəlməz, in gəlməz özündən sonra ing gəlməz, yəni. A-da unit throw, elə bu düzdür. Özünə sonra heçnəssiz fel gəlibdir. B-də zamana keçib tolu fel gəlib, əsas feldir. C-də sualın inkarı, sualın inkarı, ə, deməli nə ilə düzəlibdirsə, fikrim dağıldı. Sualı inkarı du ilə düzəlibdirsə, deməli, deməli o zaman adəbi məsəl sualı inkarı du ilə düzələndə əsas feildir. Need your financial. Baxın, burada need your financial aid to organize bu səhvdir, çünki needdən sonra ümiyyətlə fel yoxdur. Financial aid var, isim var. O zaman əsas feildir və sualda da özü ilə yaratmazdı, heç do ilə yaradardı. E-də plastic bags need ə, the throwing nitens vəyinci gəlibdir. O da, deməli, modal fel deyil. Modal olması səbəbi heç nəsə fel gələrdi, o da a-dır. Baxırsız 36-cı testə, 36-da deməli starvation aclıqdır, famine. Bu D variantı da aclıq deməkdir. Artıq bu frequent test-ez baş verən fiction uydurma, feminine qadın, cinsi, fortunate, fortune, chance, bad, taley fərqli mənalarda işlənir. D variantı düz. 37-ci suala baxırıq. 37-də deyir ki, if I had mended the computer on my own, əgər mən kompüteri özüm if I had mended özüm düzətsəydim, bunu deməli düzəltdirməli olmazdım. Artıq causative istəyir ağ bizdən. If olan isə keçmiş bitmiş, o biri isə would have done istəyir. Düzdür, mə? ama sadəcə olaraq de, bizə nə deyir? would have participle 2 verməliyik də ki, yəni onu əgər özüm düzəldə bilsəydim, düzətsəydim, o zaman düzəltdirmiş olmazdım. Məna baxımından ikinci sərfə inkar verməlisiz. O zaman düzəltdirmiş olmazdım elə ancaq A variantı qalır da, çünki əgər özüm düzəltmiş olsaydım, düzəltmiş olardım deməyəcək ki, inkar lazımdır. O da 37 A oldu. 38-ci suala baxırıq. Birdə all the little items. Little-dan sonra cəm isim, burada little sifətdir. Ancaq balaca əşyalar daşına bilər ictimai nəqliyyatda balaca mənasında sifətdir. Yəni count-faiz deyil. Ona görə düzdür. Uh, ikidə only a little of the fresh water was ancaq dər su təmiz suyun bir hissəsi xilasə qurtula bildi uh, not any of o en olmaz ax olar ki not all of it hamısı yox oldu en mənaya düz gəlmir axı uh, only a few of the participants were able to guess the right ancaq dər iştirakçılardan bir neçəsi tapa bildi düz cavabı düzdür only a few birbaşa cəmsin bu da düzdür 1 3 4 b variantı düzdür Baxırıq 39-cu testdə hansının deyir cəmi yoxdur. Siz ADB-ni görürsüz ki, Yunan, Latın mənşəli alınma sözlərdir. Datum, data, crisis, crises, bacterium, bacteria. Bunların hamısının cəmi var. Measles bilirsiniz ki, xəstəlik adıdır və xəstəlik adları elə təkdə götürülür. Və sonuncu testimiz ə, tərcümədir, bağlayıcıdır. Correlative conjunction-lar istifadə etməlik. Baxırıq, deyir ki, lack of production istehsalatın azlığı, increasing housing prices ev qiymətlərinin artımına görə Liverpool indi sıralanır. Ə, ən ə, deməli the least affordable cities country wide yaşama üçün qiymətləri əl çatən olan, ə, yəni ən əlçadan ölkə kimi sıralanır. Burada artıq no sooner-dan, zamanlıq yoxdur. Scaly, bunlar invert due to no sooner had inversiyalardır. Ümumiyyətlə tərcümə düz gəlmir. Hadly when, onlar eyni şeydir. Dan no sooner sooner than hadly when. E, Naiza nice noradakı heç biri yoxdursa niyə bu yazığı bəs less affordable city adlanır ki? Deməli siz bold send deməlisiniz ki, həm production azdır, həm ev qiymətləri artıqdır, həm həm də var, təsdiq var. Ona görə A variantı düzdür. Test e, sınaq 2-də suallar izahı bu qədər.